konferansımızın hədəfi xüsusilə son dövrdə aparılan uğurlu siyaset nəticəsində bölgədə çox önəmli aktora çevrilmiş, hətta ən önəmli aktora çevrilmiş Azərbaycanın coğrafi üstünlüyündən istifadə edib ətrafımızdakı bütün elm ocaqlarını da elmi tədbirlərdə Azərbaycana toplamaqdır. Bugün bu konferansda 9 ölkədən 73 məruzəçi iştirak edir. Yəni bu çox önəmli bir göstəricidir və mən əminəm ki pandemiya bitdiyi dönəmdə bu sayı daha çox olacaq və daha böyük tədbirlər keçirmək bizə qismət olacaq və dünyanın önəmli cəmiyyətlərini Azərbaycana gətirmək şansımız olacaq. Azərbaycan Kardiologiya Cəmiyyəti böyük bir cəmiyyətdir. Bu cəmiyyətin içində müxtəlif çalışma qrupları var. Bunlardan biri də invaziv çalışma qrupudur. İnvaziv çalışma qrupu deyəndə bu əməliyyatsız yolla icra edilən bütün əməliyyatların təşkil edildiyi bir qrupdan söhbət gedir. Normalda bütün kardioloqların iştirak elədiyi konferansımız hər il keçirilir, amma invaziv konferansımız bugünə qədər üçüncü dəfə keçirilirdi. Və bütün dünyada bu invaziv konferanslar canlı yayınlarla, yəni əməliyyatxana otağından, yəni angiografiya və stent qoyulması, damar açılan otaqlardan canlı yayınlarla edilirdi. Biz bundan əvvəlki iki toplantıda bunu edə bilməmişdik, texniki problemlər çətinliyi, amma bugün bunu həyata keçirdirir və ilk dəfə anjio laboratoriyasından, yəni kateter laboratoriyasından salonda həkimlərin iştirak elədiyi bir yerə canlı yayım edəcək. Burada sadəcə Azərbaycandan canlı yayım edilmir, eyni zamanda Türkiyədən, İsraildən, Özbəkistandan canlı yayım edilir.